Salam, mən Elməddin Muratlı. Biz uzun müddətdir Avtosferaz və Toyota Azərbaycan birlikdə layihə icra edirik və bu layihənin əsas məqsədi nə idi? Avropa istehsalı olan Toyota avtomobilləri ilə Çindən Azərbaycana qeyri-rəsmi şəbəkələr vasitəsilə gətirilən Toyotalar arasında nə kimi fərqlər var və vətəndaşlar bu maşınları əldə edərkən nə kimi problemlərlə üzləşirlər? Bu barədə biz uzun müddətdir danışırdıq və bu gün biz sizə əyani olaraq iki avtomobili təqdim edirik. Toyota Corolla Çin versiyası, Toyota Corolla Avropa versiyasıdır. Azərbaycana rəsmi dealer tərəfindən gətirilən avtomobildir. Biz bunu incəliklərini də az sonra sizə danışacağıq. Bəs əslində problem nədir, nədən ibarətdir və vətəndaş bunun hansı tərəfini yaşaya bilər? Yəni problemin ona təsiri nə ola bilər? Siz rəsmi dillərdən avtomobil alırsınızsa, 10 il 160 min kilometr zəmanət paketi əldə edirsiniz və sizin üçün heç bir problem yoxdur. İstər Toyota Bakı, istər Toyota Abşeron, istərsə də Toyota Gəncə mərkəzlərində avtomobilinizi vaxtı-vaxtında müayinə etdirə bilərsiniz. Siz zəmanət paketindən hər üç servisdə faydalana biləcəksiniz. Amma Çindən gətirilmiş avtomobili alırsınızsa, bu qeyri-rəsmi şəbəkələrin sizə satdığı avtomobildir və sizin üçün zəmanət sual altındadır. Əslində nə olacağını bilmirsiniz. Elə bir detal sıradan çıxa bilər ki, 5000, 10000, 15000 manat xərc əmələ gələ bilər və mən sizə əminliklə deyirəm ki, qeyri-rəsmi şəbəkələrdən aldığınız avtomobillərin arxasında heç kim dayanmayacaq və siz o zəmanəti əldə edə bilməyəcəksiniz. Siz Çin versiyası olan avtomobili alırsınız, sonra rəsmi dillərdə, rəsmi servislərə müraciət edirsiniz ki, bizə hansısa bir detal lazımdır. Detalların bir çoxu uyğun gəlmir. Qabaq alın şüşələrində müəyyən fərqlər var. Çin versiyasında qabaq alın şüşələri bir çox hallarda fərqli olur. Qapılar mütləq fərqlə gəlir. Bunu da yaşayanlar var, artıq bilirik. Və kuzovun digər elementlərində, xüsusən təhlükəsizlik aqregatlarında müəyyən fərqli detallar ortaya çıxır ki, siz bu detalı ölkəyə gətirmək üçün yenə də müraciət edirsiniz Toyota rəsmi servislərinə və onlar yenə də Toyota-ya hörmət əlaməti olaraq sizə kömək etməyə çalışırlar. Amma təsəvvür edin, bir detalı 3 ay və daha uzun müddətdə gözləməli olursunuz ki, bu detallar gəlib sizə çatsın. Ona görə də tövsiyəmiz ondan ibarətdir. Toyota avtomobili alarkən mütləq bunları nəzərə alın. Biz demirik ki, Çindən gələn Toyota pisdir. O da Toyotanın istehsalıdır, rəsmi istehsalıdır, amma o bölgə üçün nəzərdə tutulur. Çin bölgəsi üçün, çünki oranın iqlim şəraiti, oranın yol şəraiti, oranın havası, rütubəti və digər elementləri nəzərə alınıb, ora üçün istehsal olunub. Toyota avtomobilləri istehsal olunarkən, Toyota şirkətinin rəsmi nümayəndələri Azərbaycana gəlib, burada yol şəraitini, iqlim şəraitini və digər məqamları nəzərə alaraq, yanacağın keyfiyyətini belə nəzərə alaraq maşınları istehsal edirlər və ona uyğun biz bu avtomobilləri əldə edərkən rahatlıq yaşayırıq. Siz təbii ki, Çin versiyasını alanda yanacaq sistemində dərhal bu problemi hiss edə bilərsiniz. Çünki o bölgə üçün istehsal olunub və oranın yanacaq tipinə uyğunlaşdırıb. Və beləliklə, Toyota avtomobili alarkən biz nələrə diqqət etməliyik? Əyani şəkildə göstərəcəyik. Siz əslində necə seçə bilərsiniz ki, Toyota Çin versiyasıdır, Toyota Avropa versiyasıdır? Biz indi bunları sizə əyani şəkildə göstərəcəyik. Qeyd edim ki, qeyri-rəsmi şəbəkələr vasitəsilə Azərbaycana gətirilən Toyota modelləri arasında Toyota Camry, Toyota Corolla və Toyota RAV4, eləcə də Highlander modelləri üstünlük təşkil edir və siz bu avtomobili əldə edirsinizsə, bir orijinalına da bir baxın, yəni Avropa üçün istehsal olunan versiyasına da bir baxın, dərhal fərqi hiss edəcəksiniz. Amma əsas elementləri biz sizə indi göstərəcəyik. Bax, bu avtomobildə VIN-kod sükan tərəfdə, qapı dirəyində yazılıb və ingilis dilindədir. İngilis dilində olduğuna görə biz üzərində dərhal oxuyuruq, başa düşürük ki, bu Avropa üçündür. Burada siz avtomobil alarkən, təbii ki, Çin versiyası ilə Avropa versiyası arasında seçim edərkən diqqətli olun. Avropa istehsalı olan versiyasında sol tərəfdə sürücünün yanındadır. Çin versiyalarında isə
Bax bu yazı Çin dilində sağ tərəfdə olur. Sərnişin tərəfdə. Və daha bir vacib elementi mən sükan arxasında sizə göstərəcəm. Toyota Corolla avtomobilinin sükan arxasındayıq. Avropa istehsalı olan avtomobildir. Yenə də qeyd edirəm, fərqi anlamaq üçün avtomobilin VIN koduna baxırsınız. Toyota rəsmi dilerlərinə, rəsmi mərkəzlərinə müraciət edirsiniz və Toyota rəsmi servislərində VIN kod vasitəsilə sizə yoxlamadan sonra sizə məlumat verəcəklər ki, bu avtomobil hansı region üçün istehsal olunub? Çin regionudur, Avropadır və yaxud da haradır? İdarə etmə panelində görürsünüz, fərq hiss edəcəksiniz. Bu, Avropa istehsal olan avtomobilin idarə etmə panelidir. Avropa üçün istehsal olunmuş Toyota avtomobillərinin hibrid versiyalarında yazıları görürsünüz. Hibrid sağ tərəfdə yazılır, Corolla sol tərəfdə. Keçək Çin versiyasına, bunu da göstərim sizə. Çin versiyasında da eyni modeldir, hibriddir, yazılar alt üstdür. Yəni bu formada qeyd olunur, bu da bir fərqdir. Yəni xarici görünüşdən də siz ayırd edə bilərsiniz. Maşın Çin versiyasıdır, yoxsa Avropa versiyasıdır. Az öncə qeyd etdim, sağ tərəfdə. Çin versiyasında qapının sağ tərəfində olur VIN kodu və budur. Çin dilində yazılan VIN kod qapı dirəyində. Bu, yəni ilkin əlamətlərdən biridir ki, siz maşının Avropa istehsalı və yaxud da Çin istehsalı olduğunu müəyyənləşdirə bilərsiniz. Keçirik Çin istehsalı olan Toyota Corolla avtomobilinin sükan arxasına. Əsas idarə etmə panelini göstərirəm. Yəni elektron deyil. Gördüyünüz kimi tam köhnə bir versiyadır, standart bir model tətbiq olunur. İdarə panelində bax belə bir görüntü ortadadır. Beləliklə biz Avropa və Çin istehsalı olan Toyota avtomobillərinin fərqini və bu avtomobilləri əldə etdikdən sonra insanları, yəni sürücüləri gözləyən məsələləri diqqətə çatdırdıq. Ona görə də Toyota alarkən iki dəfə düşünmək lazımdır. Çin yoxsa Avropa versiyası.